Sərtləşdirilmiş karantin rejimi tətbiq olunan şəhər və rayonlarda bundan əvvəl 190 manat almış vətəndaşlara yenidən ödəniş ediləcək. Bununla bağlı baş nazir Əli Əsəfov qərarı imzalayıb. Qərarə əsasən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron, Yevlaq, Cəlləbad, Masallı rayonları üzrə 190 manat məbləğində bir dəfəlik ödəniş almış şəxslərə eyni məbləğdə ödənişin verilməsi bir dəfəlik şəkildə həyata keçiriləcək. Ödəniş həmin şəxslərin banklar tərəfindən təqdim edilmiş bank kartlarına köçürüləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bəyan edib ki, ödəniş zamanı faktiki yaşayış yeri nəzərə alınacaq. Bu zaman vətəndaşların aprel-may ayları üzrə bir dəfəlik ödəniş almaq üçün onlayn müraciət edərkən qeyd etdiyi ünvan əsas götürüləcək təkrar müraciətə ehtiyac yoxdur. Ödəniş xüsusi karantinin rejiminin sərtləşdirildiyi şəhər və rayonlar üzrə aprel-may aylarında 190 manat ödəniş almış bütün şəxslərə şamil olunacaq. Həmçinin Nazirlər Kabinetinin digər qərarında ünvanlı dövlət sosial yardımının müddəti bitmiş az təminatlı ailələrə, ələllik müddəti başa çatan ələlliyə olan şəxslərə, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşınadək uşaqlara Peşə hazırlığı prosesində fasilə yaradan kursların müdavimlərinə ödənişlərin də davam etdirilməsi nəzərdə tutulur. MƏVƏ-nin Sosial Müdafiə Nazirliyi və Maliyyə Nazirliyi bu qərardan irəli gələn məsələləri həll edəcək. Xatırladaq ki, Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq Nazirlər Kabinetinin təsdiqlədiyi tədbirlər planı əsasında ölkəmizdə pandemiyayla əlaqədar 4,8 milyon vətəndaşı əhatə edən məşğulluğa və sosial rifahə dəstək tədbirləri həyata keçirilib. Bu çərçivədə işsizlərdən və xüsusi karantin rejiminə görə işini itirən qeyri-formal çalışan şəxslərdən ibarət az təminatlılara aprel-may ayları da 190 manat məbləğində bir dəfəlik ödəniş verilib.